Neyse, bilirəm ki, 15-16 oktyabr hadisələrində baş verən qarşı durmada Zoyda Səqəmbər və Rauf Arifoğlu nəkərdir. Qalan insanların hamısının bu yola, bu xəttə tərk edən bu iki şəxs də təbii ki, qanun qarşısında cavab verməlidir. Bunları 15-16 oktyabr qarşı durmaları ilə əlaqədən həbs olunan millət vəkili İqbal Ağazadə dedi. Onun sözlərinə görə, oktyabr ayının 12-sində qurulmuş plan əsasında azadlıq meydanına toplaşan insanların hesabını İsa Qəmbərin qələbəsi təmin olunmalı idi. Bütün bunlar hamısı 12 sentyabr, oktyabr mitingindən sonra efəriyyə nəticəsində hazırlanmış bir şey idi və planlı şəkildə bütün bunların hamısını qabaq sözündən düşünülmüş idi. Azadlıq meydanında tutmaqın əslində bura çoxlu insan kütləsi cəlb etmiş və insan kütləsi cəlb etməklə də sonradan Səqəmbərin qələbəsini təmin edə biləcək sayda kütlə ilə zorla qarşı durma ilə qələbəni təmin edək. Lakin Səqəmbər və Rauf Arifoğlu ancaq azadlıq meydanını zəbt etməklə kifayətlənməməli imişlər. Növbəti addımlar əhalinin sayının və azadlıq meydanındakı kütlənin miqdarından asılı olaraq dövlət orqanlarının zəbti ilə bağlı idi. Xatırladaq ki, müsavat başqanı Səqəmbər kütlənin yaraqlandığı taxta parçalarını polis toqquşma zamanı parçası cırılmış bayraqların qalıqları kimi şərh etmişdi. Lakin millət vəkili başqa faktların şahidi olub. Bu taxtaların böyük bir qismi əvvəlcədən müsavat qərargahına toplanmışdı. Mən içəridən çıxanda onları gördüm. İqbal Ağazadə bu ixtişaşlar zamanı özün azadlıq meydanında olmasına isə bu cür aydınlıq gətirdi. Bizə getməliyik, müraciətləməliyik ki, saat 16-da Qələbə Kümətiyyatının qarşısında miting olacaq, oraya toplaşsın, amma kütlə bizə eşitmək zorunda deyildi. Xatırladaq ki, millət vəkili eyni fikri həbs olmamışdan əvvəl ailəsə qüldüyü müsahibədə də ifadə etmişdi və bildirmişdi ki, o azadlıq meydanına kütlə bura toplaşandan sonra gəlir. Çox təşəkkür də məni eşidib, kifayət qədər mənim məntiqimi və səsimi duyub bu çağırışa cavab verə biləcək bir aura atmosfer görmədim və sakitcə tribunadan düşüb maşınıma doğru getdim, maşınıma əyləşdim və heç bir qarşı durma hələ başlamamış azadlıq meydanını tərk etdim. Buradakı şərait Şərait səsi bu dedim, partiya rəhbərinin və millət vəkilinin müraciət edə biləcəyi şərait deyildi. Sonda isə İqbal Ağazadə öz partiya tərəfdaşlarına müraciət etdi. Mən partiyadaşlarıma müraciət etmək istəyirəm. Müraciət edirəm ki, qarşı durmadan və qeyri-qanuni hərəkətlərdən çəkilsinlər. Xatırladım. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.